Mənim xoş gördünüz. Sabahınız xeyir olsun. Elə ilk sualı vermək istərdim ki, biz bilirik ki, artıq COVID-19 bir sıra dəyişiklikləri hər sahədə edib, təhsil sahəsində də o cümlətən. Ötən illə bu il magistraturada, sənət qəbulunda hansısa bir dəyişikliklər varmı ya yox? Sənət qəbulu bugündən itibarən Dövlət İmtihan Mərkəzinin saytında aktiv ediləcəkdir, elektron qaydada həyata keçirilir. Əvvəllər də bizim bu prosesimiz elektron olubdur. Bu il də təbii ki, bakalavrın elektron ərizə forması bizim əsas səhifəmizdə yaradılacaq və onun vasitəsilə kimlər ki, magistraturada təhsillərini davam elətdirmək istəyirlər, onlar qeydiyyatdan keçəcəklər. Ayın 10-una qədər bu proses davam edəcəkdir. Ona görə də nəzərə almaq lazımdır ki, həmin müddət ərzində ərizələrini bakalavrlar təsdiq eləsinlər. İmtihan isə fevral ayının 20-sində keçiriləcəkdir. Burada bir nüans var. Biz nəzərdə tutmuşuq ki, magistraturaya qəbul imtihanı 2 dəfə keçirilsin. Yəni, bakalavrların 2 cəhdi. Yəni, bu 2 cəhdi ya 2 seçim turudur? Yox, 2 cəhd. Yəni, 2 dəfə. Elə bir ki, eyni imtihanı 2 dəfə keçirməyə biz nəzərdə tutmuşuq. Ancaq burada bir məsələ var ki, biz tövsiyə edirik bakalavrlara ki, onlar birinci imtihanda iştirak eləmək üçün qeydiyyatdan keçsinlər və həmin imtihana geçsinlər. Ona görə ki, sanitar epidemioloji vəziyyəti siz qeyd elədiniz COVID-19 ilə bağlı qabaqcadan müəyyən etmək bir qədər çətindir, proqnoz eləmək çətindir. Birdən elə bir vəziyyət yaranar ki, həmin imtihan tutaq ki, ikinci cəhd keçirilməyə bilər. Ona görə də biz yenə də bir daha müraciət edirik ki, birinci imtihanda iştirak eləmək üçün onları qeydiyyatdan keçsinlər və həmin imtihanda gedib öz biliklərini yoxlasınlar. Qeydiyyat prosesi çox sadədir. Şəxsi kabinetin istifadəçi adı və parolundan onlar istifadə edirlər. Şəxsi kabinetin istifadəçi adı parolu demək olar ki, ərizə verənlərin əksəriyyətində var. Ona görə ki, onlar birinci kursa daxil olanda, yəni Ali Təhsil Müəssisəsinə sənəd verəndə də həmin o kabinet vasitəsilə kabineti yaratmışdılar və onun vasitəsilə yəni onlayn qaydada verirdilər o sənədləri. Bəli, bəli, öz ərizələrini təsdiq eləmişdilər. Ola bilsin ki, kimlərsə bu parolunu unudublar. Onun üçün də indi şəxsi kabinetdə əgər e-mailini yazıblarsa və yaxud da ki, yəni bunu bərpa etmək olur məncə. Telefonu yazıblarsa, onda ona elə parolu unutmuşam bölməsi var. Ondan istifadə edib bərpa eləmək mümkündür. Yox, orada e-maili yazmayıblarsa, telefon nömrəsini yazmayıblarsa, onda Dövlət İmtihan Mərkəzinə və yaxud onun regional bölmələrində, rayonlarda olan regional bölmələrdə müraciət edib bu parolu bərpa eləmək mümkündür. Yenidən biz onları təqdim edirik. Daxil oldular, o ərizəni başlayırlar doldurmağa. Müəyyən bəndlər var ki, artıq sizin şəxsi kabinetinizdən gəlir. Tutaq ki, sizin haqqınızda olan məlumatlardır, adınızdır, soyadınızdır. Bakalavra, harada bitirmişsiniz, bu kimi? Onları isə siz artıq özünüz daxil edirsiniz. Məktəbi tutaq ki, harada bitirmişsiniz, neçənci ildə bitirmişsiniz, ali təhsil müəssisəsini, hansını bitirirsiniz. Müəyyən bəndlər var, tutaq ki, onu ümumi orta müvəffəqiyyət göstəricisini istəyir. Cari ilin bakalavrlarına bu aid deyil. Əvvəlki illər təbii qutaranlar həmin o bəndi doldururlar. Amma 4-cü kursda oxuyanlar, hansı ki, ən əsas kütləni təşkil edirlər imtihan vermək üçün, onlar o həmin bəndi doldurmurlar. Çünki onların ümumi orta müvəffəqiyyət göstəricisi hələ bəlli deyil. Qutarandan sonra ali təhsil məsələləri tərəfindən onlar daxil ediləcəkdir. Bunu ona görə deyirəm ki, bəzən bizə suallar daxil olur ki, biz həmin o bənddə nəyi yazaq? Diplomun seriyası tutaq şey yazmaq lazım olur. Təbii, 4-cü kursda oxuyanların hələ diplom onlara verilməyibdir. Onlar o hissəni boş saxlayırlar. Amma əvvəlkilərin məzunları kimlər ki, bitiriblər. Onlar təbii, həmin o bəndi qeyd eləməlidirlər. Sonra xarici dil seçirlər. Hansı xarici dil üzrə imtihan verəcəklər? Bilirsiniz də, burada ingilis, rus, fransız, alman dillərini siz seçə bilərsiniz. Rus bölməsi sizə təbii rus dilini seçə bilmirsiniz, xarici dil kimi. Digər bu dillərdən birini öz ərizənizdə qeyd edə bilərsiniz. Yəni, ingilis və ya fransız dillərini qeyd edə bilərlər. İngilis, fransız, alman. Rus bölməsindən danışırıqsa, ingilis, fransız və alman dillərini. Bunların birini xarici dil kimi seçirlər ki, çünki bizim imtihanımız 3 fən üzrə keçirilir. Məntiqi təfəkkürün yoxlanılması, sonra informatika və xarici dil üzrə biliklər. İxtisaslaşma dili ilə bağlı orada bir bənd var. Hansı ki, bu sırf aiddir tərcümə ixtisasını qutaranlara, sonra filologiya ixtisasını qutaranlara, xarici dil müəllimliyi, xarici dil və ədəbiyyat müəllimliyi. Bax, bu 4 istiqamət üzrə birini kimsə qutarıbsa, onlar o ixtisaslaşma dillərini seçir ki, tutaq ki, mən ingilis dili üzrə təhsil almışam, mənim ixtisaslaşma dilim ingilis dilidir,
xarici dil kimi artıq ingilisi yox, digər bir dili mən seçməliyəm. Təbii burada tutaq ki, mən əgər jurnalistikaya sənəd vermirəmsə və yaxud MBA sənəd vermirəmsə, öz istiqaməti üzrə kimsə davam etmək istəyirsə, onlar o ixtisaslaşma dillərini seçirlər. Amma digər bakalavrlar həmin o bəndə toxunmurlar, sadəcə olaraq öz xarici dillərini seçirlər və ərizəni mütləq təsdiq eləmək lazımdır. Siz bəzən olur ki, doldururlar, amma ərizə təsdiq etmək yaddan çıxır. Yadda saxla düyməsini basırsınız, ondan sonra ekranda göstərilir ki, siz ərizənizi təsdiq edə bilərsiniz və yaxud da ki, deyək ki, hansısa bəndi unutmuşsunuz, onu doldurmalısınız, proqram avtomatik olaraq sizə göstərir ki, bu bəndi doldurmaq lazımdır. Burada elə bir şey səhv etmək ehtimalınız sizin yoxdur da, elə bir şey mümkün deyil. Proqram onu avtomatik göstərir. Ərizədə hər hansı bir natamamlıq yoxdursa, onda ərizəni təsdiq et düyməsi aktivləşir. O düyməni basmaq lazımdır. Bəyannaməni oxuyursunuz, razıyam, OK vurursunuz. Ondan sonra artıq sizin ərizəniz təsdiq olunur və ekranda da göstərilir ki, bax, bu ərizə saat neçədə təsdiq olundu. Bu məlumat ekrana çıxır. Çünki bəzən biz imtihana dedik ki, ayın 20-sində keçirəcəyik, haradasa ayın 16-sı, 17-si buraxılış vərəqəsini qoyacaq, imtihanda buraxılış vərəqəsi onun vasitəsi ilə iştirak edirlər ki, hara düşüblər. Həmin vaxt məlum olur ki, onların buraxılış vərəqəsi yoxdur, səbəbi araşdırılanda məlum olur ki, öz ərizəsini təsdiq eləməyibdir. Xalar məhəm, bəli, burada sənəd qəbulu ancaq onlayn qaydada keçirilir. Bəli, ancaq onlayn qaydada həyata keçirilir. Yəni, bu pandemiyadan öncə də belə idi, indi də hal-hazırda belə də davam edir. Bir nüans var ki, tutaq ki, 99% onlayn qaydada özü təsdiq edir. Hər hansı bir səbəbdən, tutaq ki, siz ərizənizi özünüz təsdiq edə bilmirsinizsə, onda dövlət imtihan mərkəzinə və yaxud da ki, onun regional bölmələrinə yaxınlaşırsınız. Orada sənədlərin siyasını biz göstərmişik magistr jurnalının 2 saylı buraxılışında. Eyni zamanda elan indi yerləşdiriləcəkdir Dövlət İmtihan Mərkəzinin saytında. Həmin elanda da sənədlərin konkret siyası göstərir. Amma bu cəmi bəlkə də 1% də təşkil eləmir. Xaricdə təhsil almış şəxslər var. Bax, onlar da müraciət edirlər ki, ərizənin doldurulma qaydası ilə bağlı hər hansı bir ali təhsil müəssisəsini bitiribdir xaricdə. Onlar da mütləq şəkildə ilk növbədə gərək xaricdə əldə etdikləri diplom onun ekvivalentliyi Azərbaycanda müəyyən olunsa, nostrifikasiya olunsa, nostrifikasiya prosesi deyirlər. Nostrifikasiya olunandan sonra artıq o sistemə daxil olunur. Bəli, diplom təsdiq olunmalıdır. Kimsə tutaq ki, belə bir diplomu varsa, amma təsdiq eləməyibsə, əlbəttə ki, Təhsil Nazirliyinə ilk növbədə müraciət eləməlidir. Nostrifikasiya prosesindən keçməlidir. Ondan sonra isə müraciət artıq magistratlıq. Bəli, elektron bazada özü artıq təsdiq edə bilir. O bazaya daxil edildiyinə görə tələbə məzun bazasına. Onda avtomatik olaraq həmin o şəxslər də öz ərizəsini təsdiq edə bilirlər. Xanlar müəllim, sonda bir məqamı vurğulayaq ki, biz dedik ki, fevralın bugündən, yəni fevralın 1-dən 10-una kimi artıq qeydiyyat başlayır. Fevralın 20-sində birinci imtihan keçiriləcək. Amma ikinci imtihanın, yəni keçirilib-keçirilməməsi hələ, yəni belə sanitar-epidemioloji vəziyyətdən asılıdır. Bir məqamı, yəni qısaca, əgər birinci imtihanda kəsilən, məsəl üçün, bakalavrlar yenidən ikinci imtihanda iştirak edə bilərlərmi? Burada hansısa bir məhdudiyyət yoxdur. Təbii onlara imkan verilir ki, bu imtihanların birində və yaxud da ki, hər ikisində iştirak eləsinlər. Belə bir hal olarsa ki, tutaq ki, siz birindən lazımi balı toplaya bilməmsiniz, yəni müsabiqə şərtini ödəyə bilməmsiniz, ikincidə iştirak edirsiniz və yaxud da ki, hər ikisində iştirak eləmişsiniz, ikisində də siz müsabiqə şərtini ödəmişsiniz. Bu zaman sizə icazə verilir ki, hansının balını istəyirsinizsə, onu götürəsiniz və müsabiqəyə qatılasınız. Təşəkkür edirik sizə ətraflı məlumatı üçün. Düşünürəm ki, elə bakalavrlarımıza, məhz magistraturaya qəbul olunanlara aydın açıqlama verildi ki, nəyi necə eləmək lazımdır. Ətraflı şəkildə bütün suallarını məncə cavablandırıldı və bütün tələbələrə də, bütün bakalavrlara da buradan uğurlar arzulayır.